Cəlilə adını qoyduğumuz dostluq kafesində Elşadın çəkdiyi çoşka kebabı. Çoşka kebabı. O erməni qızda çoşkasıdır. Mənim çəkim. Bax, servizə bax sən canım. Bax, indi burada bir dənə şey çəkəcəm. Tanrı rəhamımızı Cəbrail'dan. Cəbrail torpağından. 14-ü yandı, 14-ü yandı. Bəh, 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 bax bu stolda incə dənə. Bax elə bunları məhsulla bax. Ara, bunları məhsulla bax. Ari odur, nəmlədir. Əsas bu dəqiqa 14. Yaşasın Cəbraillər. Eşq olsa çalır. Papoğan kişiyə sağ olsun. Bax qardaş, tamam. Cəlal, Cəlal hardadır Cəlal? Qardaş, bax, soğuk ermənilərin, araq ermənilərin, rumka ermənilərin, qab ermənilərin, hər şey. Hər şey onlar bilir. Torpaqla çörək bizim. Bir dənə torpaq bilərində çörək bizim. Bax, bax, bu nətidir, bu nətidir? Bax, çoşka da onların. Onu salar, biz hiç çörəyini özümüz gətirmişik. Sonra o peysədə deməsin ki, onlara çörək vermişik. Özət istəyir, bu çörək özümüzün çörəyi, halal çörək. Buna bax, buna, buna, bax, bax, bax. Dərmandır. Cəbali qoy bir əmmi də çəkim görəm. Hə, mən bu da burada çəkirəm. Uşaqlar 92-ci ildə bunu o vaxt elə-belə qoyub getmişdilər ki, bunlar düzəltsin yəzə, sonra biz gələk də bura, elə-belə vermişdik bu keysəzələ. Qardaşlar, əziyyət çəkənlər. Verməm, verməm, oldu. Qardaşlar, lütfən.